Bir daha sabahınız xeyir olsun. Artıq ikinci saatımıza keçid almışıq və təbii ki, studiyamızda qonağımız var. Qonağımız Şəki Elektrik Şəbəkənin rəisi Erdəniz Hacıyevdir. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Çox sağ olun. Hər birinizin sabahı xeyir olsun. Yəqin çətin olmadı sizə gəlmək səhər-səhər. Yox, yox. Yox, xeyir. Bizim işimizin mahiyyəti belədir ki, biz saat 7-dən bu işləyik. Yəni 7-dən birinci iş idarəyə o dəyməsək, o bütün yarım stansiyaları gəzməsək bizdə o rahatlıq hiss edilmir. Yəni biz Ona görə də bugün sizin üçün elə bir dərslik olmadı. Soruşaq görək, bu elektrik şəbəkədə nə kimi işlər görülüb və bu işlər elektrik enerjisinin verilməsində, paylanmasında nə kimi müsbət nəticələr oynayır? Çünki elə bizə daxil olan müraciətlərin bir çoxu elektrik sahəsi ilə bağlıdır. Təbii ki, burada müəyyən işlər görülür bütün sahələr kimi, ancaq hər bir sahədə olduğu kimi problemlər də olmamış olmaz. Hansı işlər görülüb? Təbii aldı ki, yəni iş olan yerdə problem də var. Amma bugünkü gündə hörmətli prezidentin sərəncamının əsasında elektrik şəbəkə bazasında yaranmış Azərişıq Səhmdar Cəmiyyəti bu öz fəaliyyəti, aprel ayının fəaliyyətindən 4 ay, 5 ay ərzində mən deyərəm ki, lazımın artıqlaması ilə işlər görülür və bu iş davam etdirilir. Təbii aldı, yəni çatışmamazlıqlar da çoxdur. Götürdükdə tək ki, bu 5 ay ərzində heç nəyə götürməsə, bütün şəhər, kənd ərazilərini götürsək, hissə-hissə götürsək, 10 kilovoltlu xətlərdə, 0,4 kilovoltlu xətlərdə cəmi belə götürəndə 532 ədəd istismar müddətini keçmiş dayaq dəyişdirilib. Yəni, bu, hər bir dayağın dəyişdirilməsi hansısa bir qazanın qarşısını alır. O qazada təbii ki, xəttin ötürülməsində olan küsuru dayaqda olur, onun izolyatorunda olur. Yəni, bu şəkər ərazisində bu 5 ayda kəndlər və şəhər daxil olmaqla yenə tipli yarımstansiyalar, transformator yarımstansiyalar qurulur 20-yə yaxın. Onlardan şəhərdə tam saz vəziyyətdə bugünkü gündə öz fəaliyyətini, məsələn, işə qoşulub, əhali ondan tam xidmətlə istifadə edir. Görmək olar elə şəhərdə hər axta hərəkət eləyəndə, gəzəndə, bizim 125-ci kvartalda, yəqin ki, siz özünüz də olmuşdunuz, yeni massiv kabelləşdirildi və o massivi belə demək olar ki, bir ay müddətində, qısa bir müddətdə belə bir massiv kabelləşərək sayğaçlaşdırdı. Əhali elektrik enerjisindən keyfiyyətli yox elə, bu keyfiyyətindən artıq ondan istifadə edir və mən hiss edirəm ki, onlar öz təşəkkürlərini də bildirirlər. Erdəniz müəllim, bir sual verim. Elə bizə daxil olan müraciətlərin əsası elə sizin qeyd etdiyiniz transformatorlarla bağlıdır. Yəqin ki, bu işlərin davamı olacaq. Təbii haldır. Bugünkü gündə bizim Səhmdar Cəmiyyətinin sədri cənab Rzaev cənabları, yəni hələ bugün qoymaqdan başqa, bugün qoyulanlardan başqa, mütəmadi olaraq onların yeni yerlərinin hazırlanması, yeni qulaşdırılası transformator yarımstansiyalarının hazırlanması və onların çatdırılmasında. Yəni, bu davamiyyəti ilə gedir. Bugünkü gündə götürəndə bizim Şəki Dəhnə kəndini götürək. Dəhnə kəndi əhalinin sıx yaşayan bir massividir. 3000-dən yuxarı əhalisi var. Bugün orada kabelləşmə gedir. Kabelləşmə gedir. Yəqin ki, bu kabelləşmənin sonunda yeni transformator yarımstansiyalar qulaşdırılacaq. Kabelləşmə və onlayn sistemli ola bilsin ki, SMS tipli sayğaclardan qoyuldu. Ola bilsin ki, yeni iskra sayğaclardan qoyuldu. Bu da həm elektrik enerjisinin istismarını, keçmiş sayğacların dəyişdirilməsinə, həm elektrik enerjisinin israfçılığın qarşısını almaqda, həm də əhalinin ödənişə mütəmadi mariflənmiş formada cəlb etməsinə kömək edəcək ki, bugünkü gündə maliyyə olmasa, heç nədən danışmaq olmaz. Bizim də maliyyəmiz bugünkü gündə verdiyimiz elektrik enerjisini tam şəkildə onlardan vəsait şəkildə almaqdır. Bəli. Bir şeyi soruşum, transformatorları söylədiniz, amma əhalinin daha çox narahat olduqları məsələlərdən biri də həmin o dayaqlardır. Şalban arasında biz bunu adlandırırıq. Bəs bu dayaqların, məsələn, insanlar çox vaxt müraciət edirlər ki, bizim takı qapımızın yanındadır, evimizin yanındadır və qəzalı vəziyyətlərdir. Uşaqlarımızın oynamasından narahat oluruq və ümumiyyətlə, evimizin üstünü açmasından narahat oluruq və s. Bunların dəyişdirilməsi işi necə planlaşdırılır və bu zaman əhalinin müraciət etməlidir, yoxsa artıq bu şəbəkənin özünün planı və özünüz planlı şəkildə, mərhəli şəkildə bunu həll edirsiniz. Xeyr, yəqin ki, bundan əvvəldə dediklərim, o yerləşdirilmiş transformatorlar, o dəyişdirilmiş 600-ə, 700-ə, 500-ə yaxın, həm 0,4, 10 kilovoltda yaxın, heç kez bizə hansı müraciət əsasında dəyişilməyib. Sadəcə olaraq planlı şəkildə, o belədir də, bir şəbəkənin qurulması üçün
bir gündə hər şey bu mümkün deyil. Yəqin ki, bu şəbəkə uzun illər qalmış, yəni bu istismarı keçmiş dayaqlar uzun illərdir. Şəki şəbəkəsi də lap tap qədim şəbəkələrdəndir. Yəni bunun şəhəri kabelləşsə də, amma dəyişilsə də bunun 56 kəndi var, 60 kəndi, 2 qəsəbəsi var. Yəni bu böyük bir ərazidir. Bunu bir gün desək ki, biz sabah bunun hamısını həll eləyəcəyik. Yox, amma mütəmadi olaraq biz də bilirik ki, hər gün reydlər keçirilir və baxılır ki, hansı istiqamətdə daha tez dəyişmək lazımdır. Hansı qüsurudur, o qəza verə bilər. Yəni bu planlı şəkildə bunların hər birisinin dəyişilməsi nəzərdə tutulur. Belə bir müddət varmı ki, tutaq ki, bu müddətə qədər bu məsələ tamamilə həll olmalıdır? Yoxsa bu zaman o bugünkü gündə onu müddət qoysaq ki, bu müddət efir vasitəsi sabah müddət bitər deyər ki, siz müddəti dediniz. Yox, bugünkü gündə reallıqdan danışmaq lazımdır. Bunun mən deyirəm ki, bugünkü gündə bizim cənab sədrin verdiyi o töhfələr, tapşırıqlar, əmrlər hamısı o elektrik enerjisindən keyfiyyətli əhaliyə çatdırılması üçün olan tədbirlərdir. Eldəniz müəllim, bir sualım olacaq. Sayğacların dəyişdirilməsi ilə bağlı. Kimsə smart kart tipli məsələn sayğacı quraşdırır, amma onun yerini dəyişmək istəyir. Bunun üçün nə etməlidir? Bugünkü gündə mən deyirəm ki, bizim fəaliyyət dövrümüzdən 5 ay apreldən üzü belə götürəndə bu müddət ərzində heç bir əhalidə heç bir sorğu aparılmadan 2000-ə yaxın sayğac dəyişdirilib. Halbuki o sayğaclar işləmirdi. Fəaliyyətini dayandırmışdı. Yox, yəni, yerini dəyişmək. Yerini dəyişməkdə də müraciət eləyir adresinə, yəni öz rəsmi müraciət eləyir, rəsmi yerində baxılır. Baxılır, həqiqətən də bu, bugün bu qoyulan sayğac ona hansısa bir manikilik törədirsə, ümumiyyətlə çox vaxtı indi cəmaat deyir ki, bu sayğac elə vaxt elə mənim qapımın ağzında olsun. Elə qapının ağzından elə bir şərait var ki, qoymağa imkanı yoxdur. Kəndlərdə bu ələxsus, indi kəndlərdə o qədər də məsələn divar, hasar məsələsi yoxdur. Bu şəhərdə mütəmadi dəyişmək olanda, yəni rəsmi müraciətini eləyir, baxılır, rəsmi göstəriş verilir laboratoriya, briqada dəyişdirilir, onun yerini dəyişdirilməsi heç bir problem yaratmır. Amma siz həmin sayğacları yerləşdirəndə yəqin ki, hər şeyi nəzərə alırsınız aşağıda yerləşmə uşaqların əl çatması. Bəli, bəli, onlar bugün standartlar var, sayğacın gözlə görülmə məsafəsi var, duran, ayaq üstə duranda gözlə görülmə məsafəsində olmalıdır onun şüşəsi. Yəni bu da elə hansısa hər uşağın müəyyən qədər, yaşa qədər ora əl çatması yəqin ki, bu mümkün deyil. Belə götürəndə sayğaclar qoyulanda, yəni texniki şərtlərə, texniki qaydalara uyğun qoyulur. Aydındır. Bir də insanlar arasında belə söz-söhbət gəzir ki, bu yeni sayğaclar adətən elektrik enerjisinə daha çox sanki qənaət edir, yoxsa nə? Daha az vəsait xərclənir. Bu nə dərəcədə həqiqətə uyğundur? Amma mən belə izah eləyə bilərəm ki, uzun illər təcrübə nəticəsində bugünkü gündə hansı ki bir yerdə nəzarət yoxdursa, sən ona baxmayasın. 4 otağın 4-ündə də işıq yanırsa, bir gün səndə smart yoxdursa, sən o maliyyəni özün vaxtaşırı, o gözün görə-görə aparıb ora yüklüyürsən və onu istər-istəməz otaqlarını sən 4-ündə yandırmayasın, o söndürəsin. Amma belə də, bu bizə də çatır, smart kart az yazır, nə bilim, öbür, belə deyil də, bu enerjinin... Bu sadəcə insanların israfı olmaz. İnsan şuuruna kimsə belə az yazır ki, yəni bir gün o bilir ki, axşam qaranlıqda qala bilər, deyiz 3 manat ora 2 manat, 3 manat, 5 manat yükləyir, ona rahat gəlir və deyir ki, nə yaxşı az yazır. Amma belə də, sabah enerji pulunu keçirərim, bir gün keçirərim, ayın axırı gəlir, 50 manat yazır, mən sayğacım niyə çox yazır? Bir sualım da, üzr istəyirəm, Nərmin, olacaq, yenə də tamaşaçıların sualıdır əslində bu. Əgər elektrik dirəyi kiminsə həyətindədirsə, bağındadırsa və qəzalı vəziyyətdədirsə, bu zaman dəyişdirilməsi üçün nə etməlidir həmin vətəndaş? Belə halda, ümumiyyətlə var, əvvəl demək olar ki, indi sahələr var ki, bu xət vaxtı ilə bu eskiz layihə əsasında çəkilən xətlərin bugün paylanmasında müəyyən qüsurlar var. Yəni o insanlar istəyir şəhərdə, istəyir kənd ərazilərində. Bugün sahəsi böyükdür, o sahənin vaxtı ilə o xət çəkilib orada, bugün o sahəni alır, bir tövlə tikir, nə bilin, vaxtını, qarağını bağlayır və sonra gəldi ki, bu dirək mənim həyətimdədir, mənə manikilik törədir. Öz həyəti, yəni öz dirəyidir. Həyət yanı sahiyyə sağlanır da, yəni bugün o vaxtı kəndlərdən genişlənmə gedir axı. Xəttə har ilə isə getməlidir axı, bu kəndin yansısa bir hissəsi ilə getməlidir. Ümumiyyətlə o mühafizə zolağı ümumiyyətlə satılmalıdır. Yox, öz evinə gedən dirək. Öz evinə gedən dirək öz həyətindədirsə, onun müraciət eləyəndə birinci o dirəyə yaxın tikilməlidir öyle. Tikirsə, sonra müraciət eləyirsə,
baxır, yəni, o xərclər öz hesabına işin, olmalıdır, işin, onu bilmək istəyir. Həcmindən asılı olaraq, əgər orada həcm böyük olarsa, biz ona simetrə sənətlərə tətbiq etməklə dəyişdiririk. Belə halda biz öz işimizi şəbəkə tərəfindən hər bir iş görülür, heç etdiyə bilməz ki, həyətindəki dayağı və yaxud arasa qoyulmasında kimdənsə nəsə tələb edilir. Bu, tələb, sadəcə marifləndirmə məqsədi, o marifləndirmə bilmək lazımdır, istəyir. Bilməlidir ki, bu millət, bütün cəmaat, bütün Şəkə əhlinə, nə üçün Şəkə, bütün Azərbaycan əhli öncə edilir, o mariflənməsinə ehtiyac yoxdur, hamısı mariflənmiş. Yəni, savadlı insanlardır. Sadəcə olaraq indi müəyyən işlər olur ki, gecikdirir, sonra öz-özünə deyir ki, niyə belə oldu, niyə işığım kəsildi. Bəs işıq pulu ödənişində problemlər var? Bugünkü gündə demək olar ki, bu təzə bu yaranmış cəmiyyətin işi strukturu və onun işçiləri və işin qurulması müəyyən qədər irəliləyişlər var, yəni enerji haqlarının toplanmasında. Elə bir elə qüsurlar yoxdur. Ümumiyyətlə, ödənişə gəlb etmə şəhər əhalisi, kənd əhalisi pis deyil. Amma sadəcə olaraq onun gecikmə halları var. Gecikmə hallarında, bu hallarda nə kimi tədbirlər görürsünüz? Gecikmə hallarında da bizdə mühəndisin elektrikin bir dənə kəlbətini var. Başqa bir elə onun elə sanksiyası yoxdur. Yəni, enerji haqqını ödəməyən bildirişdə də yazılır, göstərilir, bildirişdə yəni, də var. Yəni, elektrik enerjisi kəsilir müəyyən müddətdən sonra, yoxsa necə bu tədbirlər? Xəbərdarlıq verilir. Aha. Birinci onun bildirişi xəbərdarlıqdır. Aha. Yəni, sən bir ay müddətinə bunu ödəməlisin. Bu, bunun vətəndaşın xəbərdarlığıdır. Aha. Yəni, vaxtından keçərsə, bunu iri müəyyən qədər ödənişə geçirsə, biz ona şərait yarada bilirik, müqavilə əsasında aylara bölünməklə də yox, aylıq enerji haqqı, bəli, öz vaxtından keçirsə, enerjinin vaxtı bir ay bitdi, keçirilmirsə, kəsilmə gəlir. Baxın, bir şeyi soruşum, üzr istəyirəm. Adətən dediniz ki, pulların yığılmasında, vəsaitin, verginin yığılmasında bəzi problemlər yaşanır. Bəs bu problemlərin qarşısını almaq üçün bu yeni tipli sayğaclar yəqin ki, üstündür. Kim var gedib yükləyəcək, elektrik enerjisini istifadə edəcək, yükləyəcək, Bəs bu sayğacların kütləvi şəkildə, belə deyim, quraşdırılması nə zamana planlaşdırılır? Mən bunu deyə bilərəm ki, yəni bu gün bu Azər işığın və şəbəkələrin bütün o nəticələr ayaqda durması üçün maliyyə və bu işdən görülməsi üçün yenə maliyyə tələb edilir. Bu da nədən asıldı? Bu da verdiyin elektrik enerjisini 100% yığmalısan ki, sən oradan həm rentabilli işləyəsən və sən işçilərin var, bunların əmək haqlarını verəsən və onun müqabilində istismarına pul ayırasan, onun müəyyən xərclərinə pul ayırasan. Bəli, bugünkü gündə var ki, o proqramda işlənilir, yeni SMS tipli sayğacların gətirilməsi, yəni bu planlaşdırın yaxın vaxtlarda yəqin ki, o məsələ olanda o da bizim üçün də rahatlılıqdır. Yəni kimsə, biz də baxırıq da, yaxşı ödəyən və ödəyə bilməyən və yaxud da gecikdirən siyahı çıxarılacaq, o sayğaclardan tətbiq eləyəcək, öz işığının özü yiyəsi olacaq. İstəsə qaranlıqda oturacaq, istəsə pulun keçirəcək, işıqda oturacaq. Amma belə də işıq biz ayın əvvəlindən bu milyon kilovatlarla enerjini veririk əhaliyə. Bu devlətin strateji məhsuludur. Bu məhsul elə belə əmələ gəlmir. Və bizim prodüserimiz Orxan Cəfərovun bir sualı var. O bildirir ki, smart kart tipli sayğacların, yəni ödənilməsində əvvəl poçta getmək lazım olur, daha sonra işıq idarəsinə. Onlara xüsusi aparat vasitəsilə ödəmək mümkün deyilmi? Əlavə vaxt itkisi olmasın. Əlavə vaxt itkisi olmamaq üçün mümkündə o kart sistemi, karta pul yüklənir və pul bizdə şəbəkədə o sistemə qoşularaq onun yüklənməsi gedir. Yəqin ki, yaxın vaxtlarda onun da hansısa bir ödəniş sistemi olacaq. Yəni, rahat şəkildə sən onu bankomata salaraq hal-hazırda ödəyə bilirlər. Yəni, Azərqaz olunur. Bəli, o proqram gələcək. Şəxsən o EMAL sistemində pulu verirsən, kartı qoyursan, yüklüyürsən, sonra da gəlib özünü boşaldırsan. Yəni, bəs qaçaq elektrik necə? Yenə müşahidə olunur, yoxsa sakinlər tərəfindən. Bu olmalıdır da, deyir, hər birisindən olmalıdır. Yəni, vəziyyətə pozitiv baxırsınız. Yaxşı ödəyən, qaçan və istifadə eləmək istəyən. Ya bu var, olur. İndi bunun da qarşısını biz alırıq, yəni bizim işçi qruplar var. Ümumiyyətlə, bugün o azalır, yəni insanlar şüuru olaraq dərk edirlər ki,
bu belə işlədərsə rahat 5-10 manat düzgün pulunu verər. Belə işlədərsə hansısa bir tərəfdən yaxalanar və 10 qatında cərimə olunar. Bu ucu hiss edirlər. Bu yollar ucu demək olar ki azalır. Yəni bu şüur olaraq azalır ki, onsuz nə edirəm mən bunu? Onsuz da mən ödəyəcəm bunu. Ödəmək lazımdır. Yəni bu vətəndaşlara müraciətinizi də artıq son olaraq nə söyləmək istəyirsə söyləyin və yekunlaşdıraq. Vətəndaşlara hər bir bu gün burada olanlarda hər birimiz ödəyiciyik. Yəni biz hər birimiz enerjidən istifadə edirik. Bugünkü gündə enerjinin elə bir sahəsi yoxdur ki, səhər yuxudan duranda elə əli yumaq istəyəndə su əli tutsan su gəlir. Yəni belə bir işlər var. Yoxdursa, yəni onu özün özə baxmağa yer də tapırsan ki, yəni bu işıq ən önəmli, bir vacib insan həyatında da, məişətdə də çox belə 100 dərəcə, 100% deyim ki, hər yerdə istifadə olunur. Yəni bir işıq olmayanda Ucu bunun sisteması, bunun nəyib. Yəni, bugün ən önəmli məhsullardan biridir. Bunun qədrini bilsək, mənə gəl, bunun istehsalı da bugün, bizim ölkəmiz bugünkü gündə möhtərəm prezidentimizin səyi nəticəsində bugün enerjini istehsal edir, daha çox ixrac edir. Amma biz bunu güdməliyik də, bu elə-belə istehsal olunmur ki, mən, sən, o, yəni hər bir ödəyici öz-özlüyündə işlətdiyi elektrik enerjisinin dəyərini vaxtında ödəyərsə, o bizə də rahatlıqdır və bizim qulluğumuza da rahatlıqdır. Aydındır. Və israfçılığa yol verməsin. Çox sağ olun gəldiyiniz üçün. Doğrudan da Işıq sizin söylədiyiniz kimi bizim üçün önəmli vasitələrdən biri də hansı ki su olmasa yaşaya bilməriksə, elə Işıq da olmasa bizim həyatımız bir qədər çətin olar, bir qədər yox, elə əsaslı şəkildə belə deyim, çətinə düşərik. Ona görə də Işığımız daim yanar olsun söylüyürük, elə sizin də Işığınız daim yanar olsun. Hər birimizin, hər birimizin. Çox sağ olun, təşəkkürlər. Təşəkkürlər, dəyərli vaxtınız sayıdır. Gözəl kollektivə mən də çox dərin təşəkkürümü bildirirəm. Sizlə bir çiyin-çiyinə biz də burada bizim iş prinsipimiz var. Siz hər daim bizə köməksiz. Biz də sizin işığınızı gür yandırarız. Bəli, işığımız daim yanar olsun söyləyirik. Qonaq bölümünü burada yekunlaşdırırıq. Efirimizə davam edirik.